İzləyicilərimiz, biz hal-hazırda Yeni Bakı Yaşayış Kompleksindəyik. Burada 3 otaqlı skvazyon mənzilimiz satışa çıxmışdır. Mən hal-hazırda mənzilin koridorundayam. Mənzilimiz çox səliqəli təmir olunub. Yaşayış olmayan mənzildir. Bəzi müştərilərin axtardığı tipli mənzildir. Belə deyim, skvaznoy açıq balkonlu. Belə bir geniş zalımız var. 9 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Bura mənzilimizin bir yataq otağıdır. Gördüyünüz kimi geniş yataq otağıdır. Yataq otağından balkona çıxış var. Balkonumuz cam balkonla təchiz olunub, kombi var. Mənzilimiz yer çəkəndir, skvaznoydur. Yəni belə deyim, Yeni Bakını bilənlər bilir, belə mənzillər hər dilləndə tapılmır, yəni satışda olmur. Burada ikinci yataq otağımızdır. Mənzilimiz hər iki tərəfə baxır. Həyətə də baxır, yola da baxır. Yəni hər iki tərəfə baxır, belə deyim. Və son olaraq mən sizə mətbəxlə sanuzelləri də göstərdim. Burada sanuzellərimiz də işığını yandırın. Sanuzellərimiz də ayrı-ayrılıqda yerləşir. Bir daha qeyd edirəm, mənzilimizdə yaşayış olmayıb, yeni təmirli mənzildir. Yəni təmirdən sonra daha doğrusu yaşayış olmayıb. Burada hamam otağıdır. Və son olaraq bura mətbəximizdir. Mətbəxdə gördüyünüz əşyalar mətbəxdə qalacaq. Bir daha qeyd edirəm, mənzilimiz 90 kvadratdır, skvaznoydur, radno 3 otaqlıdır. 9 mərtəbəli binanın 6-cı mərtəbəsində yerləşir. Kupcalı mənzildir. Əlavə məlumat almaq üçün aşağıdakı nömrələrə zəng edə bilərsiniz. Gördüyünüz kimi çöl qapısına kimi dəyişilib. Əlavə məlumat almaq üçün aşağıdakı nömrələrə zəng edə bilərsiniz. Çox sağ olun əziz müştərilər.